Salam dostlar. Axşam çağı motoru gətiriblər. Motorun hər tərəfinə baxmışam. Yaxşı tok verir qəşəng. Karbürator təzə karbüratordur. Görürsüz, benzin də gedir. Benzin gəlir. Və silindiri sökdük. Gördüm ki, kolça yapışıb porşenə. Görürsüz, kolçanın biri burada hərəkət eləyir. O birisi hərəkət eləmir. Bu yapışıb porşenə. Bunu yəqin qızdırıb. Qızdırıb. Ona görə də xola getmək səbəblərindən biri də budur. Biz kolçanı sökürük, kolçaları çıxardırıq. Kolçaları çıxardırıq. Və kolçaların yerini görürsünüz də burada. Görürsünüz, bunlar qaradır. Bunları təmiz təmizləmək lazımdır. Təmiz təmizləmək lazımdır ki, kolça orada oturanda rahat otursun. Xodlamamay səbəblərindən biri də bu idi. Sizinlə bölüşdüm. Sağ olunuz. Gələn videolarda inşallah başqa şeylər də sizə göstərəcək.